Azərbaycan Respublikası Prezidentinin tapşırığına əsasən asan xidmət mərkəzlərinin təsis edilmədiyi regionlardakı əhaliyə xidmətlərin çatdırılması və mərkəzlərə gəlmədən vətəndaşların xidmətlərdən yararlanmalarının təmin edilməsi üçün zəruri müasir texnoloji avadanlıqlarla təchiz edilmiş iri həcmli xüsusi avtobuslar səyyar formada regionlarda əhaliyə xidmətlər göstərməyə davam edir. Asan xidmət mərkəzi Beyləqanda səyyar xidmətə başlayıb. Səyyar şəkildə göstərilən xidmətlər Azərbaycan Respublikasının Ədliyyə Nazirliyi, Daxil İşlər Nazirliyi, Dövlət Torpaq və Xəritə Çəkmə Komitəsi, Dövlət Sosial Müdafiə Fondu və Əmlak Məsələləri Dövlət Komitəsi tərəfindən təqdim olunur. Mən xarici pasport üçün müraciət etmişdim asan xidmətə. Çox sağ olsun. Hər bir şeydən razıyam. Yaxşı xidmət göstərdilər. Çox sağ olun. Təsdiq edici sənətim vardı. Ondan ötəri gəlmişdim. Hə, rüsumumuzu ödədi, az bir müddətdə sənədlərimizi təsdiq elədilər, razı şəkildə gedirik. Səyyar əsan xidmətdən Beyləqan və Füzuli rayonlarının sakinləri ilə yanaşı, bu bölgələrdə məskunlaşan məcburi köçkünlər də istifadə edirlər. Qeyd edək ki, iyul ayının 8-dən rayonda fəaliyyətə başlayan əsan xidmətin səyyar avtobusları iyul ayının 19-dan qədər sakinlərin xidmətində olacaq. Cavir Məmmədov, Şamxal Cəlil oğlu, Fəzəli Səfərov, Səstəvə, Beyləqan.